Qazaxıstanın şimalındakı Akmola vilayətində qara yara xəstəliyinin yayılması nəticəsində 15 nəfər xəstəxanaya yerləşdirilib. RTV xəbər verir ki, bu barədə Rusiya kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilir ki, Qazaxıstanın Səhiyyə Nazirliyinin mətbuat xidməti məlumatı təsdiqləyib. Məlumata görə avqustun 26-sında da Uşqara Su kəndində qara yara xəstəliyi qeydə alınıb, avqustun 31-də kənddə karantin elan edilib. Xəstəlik xəstə heyvanlarla təmas onların kəsimi, ətin utilizasiya yerinə daşınması səbəbindən yayılıb.